Qubanın məşhur Afurça şəlaləsi buz bağlayıb. Mütəxəssislər şəlalənin tamamilə donmasını suyun kəskin azalması ilə əlaqələndirirlər. Mövzunu araşdıran əməkdaşlarımız da bölgədəki təbii su ehtiyatlarının azalması faktı ilə qarşılaşıblar. Sujet izləyək. Təqribən 80 metr yüksəklikdən axıb gələn Afurca şəlaləsi Respublikamızın ən gür sulu və ən hündür şəlalələrindən biri hesab olunur. Qış aylarında adətən Afurca şəlaləsinin bir hissəsi buz bağlayır. Amma bu dəfə şəlalə demək olar ki, bütünlüklə donub. Bu da şəlalədə son vaxtlar suyun kəskin şəkildə azalması ilə əlaqələndirilir. Öz möhtəşəmliyi ilə diqqəti cəlb edən, dəniz səviyyəsindən 1200 metr yüksəklikdəki dağların qoynundan axıb gələn Afurca şəlaləsi ilin bütün fəsillərində yerli və xarici turistlərin üz tutduğu məkanlardan olur. Ancaq təəssüf ki, şəlalənin suyu getdikcə qurumaqdadır. Qışın gəlişi ilə isə azalan su şaxtanın təsirindən buz qatına çevrilib. Əvvəllər şəlalə çox gür olardı, yəni çox yaxşı su olurdu da. İndi isə şəlalə ged-gedə 2 ildir ki azalıb suyu. Şəlalə qışda möhkəm şaxtalarda donur. Su çox olanda su donmurdu şəlalə. Su az olanda daha çox donur. Mütəxəssislər də bölgədəki su mənbələrinin kəskin qurumağa başladığını təsdiqləyirlər. Qlobal istiləşmə, yağıntının normadan aşağı olması, bulaqların tədricən quruması, dağ çaylarında suyun 20% azalması ilə müşahidə edilir. Bəzən elə olur ki, dağlarda qar çox yağır, amma düzənliklərdə az yağır. Amma təsadüfən bu il isə xınalıq ərazisində, bu ətrafında dağlarda qar az yağıb, lakin qırız dəhnədən bu tərəfə isə daha çox yağıb. Havada karbon qazı il-ildən çoxalır və karbon qazı çoxaldıqca da havanın temperaturu artır, il-ildən artır. Suya ehtiyatlarının tədricən azalması içməli və suvarma suyuna olan tələbatı artırır. Mütəxəssislər ehtiyat su mənbələrinin yaradılması istiqamətində zəruri tədbirlərə başlayıb. Artıq Qubadan axan dağ çayları üzərində yaradılacaq 4 su anbarının layihələndirmə işlərinə başlanılır. Rayon ərazisindən keçən Qusar çayı, Qudyal çayı, Qara çayı və Bəlbələ çaylarının üzərində böyük su anbarlarının inşası nəzərdə tutulur. Qeyd edək ki, bu su anbarlarında yığılacaq su Quba, Qusar, Şabran və Siyazan rayonlarının suvarma suyuna olan tələbatını xeyli dərəcədə yaxşılaşdıracaq. Onu da qeyd edək ki, qışın gəlişindən bölgəyə 2 dəfə qar yağıb ki, bunun da əsas hissəsi düzənlik ərazilərə düşüb. Hazırda bölgədə yenidən günəşli hava şəraiti müşahidə olunur. Ramiz Ramazanlı, Polad Tahirov, İTV Xəbər, Quba.